Drama Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 28, sual 2. Bu sualımız ardıcılık bölmesine aittir. Bize müəyyən bir şəkil verilmişdir. Gördüyümüz kimi şəklimiz müəyyən bir hissələrə ayrılmışdır. Hər bir hissədə isə ədədlər göstərilmişdir. Bu ədədlər müəyyən bir məntiqi qanuna uyğunluğa əsasən, yəni məntiqi ardıcılığa əsasən düzülmüşdür. Bu tip misallarda biz ədədlərimizə həm ardıcıl şəkildə baxa bilərik, məsələn 19, 20, 15, 12 şəklində baxa bilərik, həm də çarpaz şəkildə nəzər sala bilərik. Bəs çarpaz ardıcılıq nə deməkdir? Məsələn, 19 ədəd şəkildən sonra gələn ilk ədəd, həm də təsvirin ən üst nöqtəsində, təpəsində yerləşən ədəd 19 ədədidir. 19 ədədindən başlayaraq çarpaz ardıcılığın nə olduğuna nəzər salaq. 19 ədədinin çarpaz istiqamətində 15 ədəd yerləşir. Oxlar vasitəsilə çarpaz ardıcılığın nə demək olduğunu aydınlaşdıraq. 19 və 15 çarpaz ardıcılıqdadır. 20 və 16 çarpaz ardıcılıqdadır. Yəni, hər bir ədədin qarşısındakı ədəd onun çarpazında yerləşən ədəd. Yəni, bu çarpaz ardıcılıqdır. Və yaxud 15 və gördüyümüz kimi ilbiş şəkli çarpaz ardıcılığındadır. Yəni, bu şəkil müəyyən bir ədədin göstəricisidir və biz bunu müəyyən etməliyik. Və yaxud parabizəm və 12 ədədi bir ardıcılıqdadır. İndi isə 19 və 15 ədədlərindən başlayaraq ədədlərimizin çarpaz şəkildə hansı məntiqi ardıcılığa əsasən düzüldüyünə nəzər salaq. Böyük ədəddən 19-dan onun çarpazındakı ədədi çıxaq. 9 çıx 5, 4, 1 çıx 1, 0. Gördüyümüz kimi fərq də 4 ədədə alındı. İndi davam edək. 20 və 16 ədədlər də çarpaz istiqamətdədir. 20 çıx 16 bərabərdir. 0-dan 6 çıxa bilmədiyimiz üçün onluq ayrılması üsulu ilə 2-dən 1 onluğu 0-a veririk. Burada 10 olur. 10 çıx 6, 4, 1 çıx 1, 0. Gördüyümüz kimi burada da fərqdə 4 ədədini əldə etdik. Yəni bu deməkdir ki, bu ədədlər arasındakı məntiqi əlaqə ondan ibarətdir ki, böyük ədəddən onun çarpazındakı kiçik ədədi çıxdıqda fərqdə 4 əldə olunsun. Və bu məntiqi qanuna uyğunluğa əsasən, biz 15 ədədinin çarpazında olan şəkil ifadə etdiyi ədədi tapmaq üçün azalanımız 15-dir, böyük ədəd 15-dir. Fərqdə 4 alınmalıdır. Çıxılan isə məlumdir. Yəni 15-in çarpazındakı ədəd çıxılandır və bu məlum deyil. Çıxılanı tapmaq üçün belə bir qayda var idi. Azalandan 15-dən fərqi 4-ü çıxırıq. 5 çıx 4, 1, digər bir olduğu kimi aşağıya yazılır. Yəni bizim ilk şəklimiz 11 ədədini ifadə edir. Və digər tərəfdə də bizə bir misal verilib. Burada da həmin şəklin üzərində tapdığımız ədədi qeyd edirik. Və buna əsasən biz 12-nin çarpazındakı şəklin ifadə etdiyi ədədi də eyni qaydada tapırıq. Azalan 12-dir. Fərq 4-dür. Çıxılanı tapaq. 2-dən 4 çıxa bilmədiyimiz üçün onluq ayrılması üsulu ilə 1-dən 1 onluğu 2-yə veririk. 12 çıx 4 bərabərdir 8-ə. Deməli, bu şəkildə 8 ədədini ifadə edir. Biz hər iki şəklin ifadə etdiyi ədədləri müəyyən etdik. İndi isə misalımızı yerinə yetirib, bizdən tələb olunan sualı tapaq. Misalımız 11 çıx 8 misaldır. 11 çıx 8 bərabərdir. Bu misalı tapmaq üçün həm bu üsuldan istifadə edə bilərik, həm də bizə daha asan üsul olan 6-6 üsuldan da istifadə edə bilərik. Məlumdur ki, 1-dən 8 çıxılmır, 11-dən 8 çıxanda isə fərqdə 3 alınır. Deməli, sual bərabərdir 3-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.